kanallardan uzaq ol yine. Kanallara mən yaxın olanda və ya mənə nə edəcəksən? Ya tutduracaqsınız məni? Məni niyə görə tutdurmalısınız? Mənə hədə eləyirlər. Qapını bağladılar üzümə ki, mən gedib hansısa məsul rəhbərə müraciət edərəm. Haqqımı deyərəm, tələb eləyərəm ki, niyə görə bütün qəsəbələrdə otellər ola-ola, onlar informasiya verməyə görə qapını bağladılar ki, onlar düz cavab verməli idilər. Bu qeyri-qanunudur mənə yox cavabı verilməyi. Qapını bağlayıblar gördüyünüz kimi, bax. Qapı bağlıdır. Kanalımıza müraciət edən şikayətçi Vüqar Əmirov bildirir ki, torpaq sahəsi üçün çıxarış almaq istəsə də, ona torpaq sahəsinin üzərindən yüksək gərginlikdə elektrik xəttinin keçdiyi bildirilərək sənəd verilməsindən imtina edilib. Torpağının mühafizə zolağından 30 metr aralıda yerləşdiyini deyən şikayətçi iddia edir ki, sənədləşmə üçün ondan külli miqdarda rüşvət tələb olunur. Bizə süründürməçiliklər olur. Hansısa pul tələb olunur. Mən o pulu vermədiyimə görə deyirlər ki, yüksək mən həyətim üçün, torpağım üçün sənəd almaq istəyirəm. Deyirlər, yüksək gərginlik gedir, 10 metrə mühafizə zolağına düşür. Gördüyünüz kimi çəkilişlər də etdir. Bir neçə yerdə həmin o mühafizə zolağına düşən xəttin altında xəttlər, evlər vardı, magazinlər vardı. 15 gün bundan qabaq da sənədlər verilib magazinlərə. Mənim amma həmin evə, mən sənədləşdirdiyim evə 30 metrə ev mühafizə zolağından uzaqdır. Sənəd vermirlər mənə. Oqtay müəllim var, Kazımzadə 20-də məni süründürməçilik eləyir. Hansısa məndən pul tələb eləyir, mən o pulu vermədiyim təqdirdə mənə yox cavabı verirlər. Məndən pul tələb eləyirlər ki, yəni ki, bütün sakinlər qəsəbədən deyirlər mənə ki, 500 manat, 1000 manat, 200 manat, hərə bir məbləğ verir. Tam o məbləğ açıqlanmır ki, nə qədər vəsaitdir. Əgər çək olsa, gedib verərsən dövlətin kassasına, necə əmlak komitəsində verirsən, alarsan qəbizvi, bilərsən ki, dövlətə keçir. Bunlar rüşvət tələb eləyirlər. Mən özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm. Onlar vətəndaşları dövlətdən aralı salmaq istəyirlər. Daha fikirləşmirlər ki, mən könüllü olaraq yapını üzvüyəm. Mən yapa hər zaman sadiq insanam, qulluq eləmişəm. Məni ölümlə hədə eləyirlər. Mən ona zəng eləyib bildirəndə mənə bu qeyri-rəsmi cavabı vermiş bütün Türkiyanda, bütün qəsəbələrdə həmin mühafizə zolağı gedir. Onda siz deyəndən belə çıxır ki, bütün qəsəbələr verilməli traktorun ağzına, sökülməlidir, köçməlidir. Bu nə deməkdir? Mənim tələbim mənə həmin cənab prezidentimizdən, xanımımızdan, Balova Rzayev cənablarından, Azərenergan tezə təyin olunmuş rəisindən. Xahiş edirəm, bir vətəndaş olaraq ki, gəlsinlər, komissiya ayırsınlar, yerində baxış keçirilsin, görsünlər ki, nədir, mənə o arayışı versinlər ki, cənab prezidentimiz hər zaman bir çıxışlarında bildirir ki, vətəndaşlara xidmət eləməyə qoymuşam sizləri, vətəndaşlara düzgün xidmət eləyin, vətəndaşlara çox təəssüf olsun ki, xidmət eləmirlər öz gəlirlərinə görə. Vətəndaşları dövlətə qarşı çıxardırlar, ölümlə qarşı çıxardırlar ki, vətəndaşlar intihar eləsin. Mən indi boşa düşürəm vətəndaşların intiharlarının sayını niyə çox alın? Bəzi belə məmurlar, Oqtay müəllim kimi məmurlar dövlətə qarşı çıxardırlar, intihara çıxardırlar cəmaatı. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.